Salam uşaqlar, növbəti dərsimizə başlayırıq. Dərsimizin mövzusuna nəzər salaq. İnsan orqanizmasına ətraf amillərin təsiri, stres, insan irsiyyəti və onun formalaşmasında mühitin rolu. Gəlin, onda biz belə bir suallara müraciət eləyək və açar sözlərimizə baxaq. Görək, bugün biz dərsimizdə nə öyrənməliyik? Əgər nəzər salsaq, burada bizim burada yazılan suallarımız birinci mövzumuza aiddir. Yəni, hansı amillər insanın sağlamlığına təsir göstərə bilər? İkincisi, bu amilləri necə sistemləşdirmək olar? Üçüncüsü, bu amillərin təsiri nəyə səbəb ola bilər? İkinci mövzumuzda isə artıq burada açar sözlər yazılıb və bu açar sözlərə nəzər salanda bəzən deyə bilərsiniz ki, müəllimə, biz onların bir qismini bilirik. Amma yenə də biz burada o məsələlərə qayıdıb onların daha hansı xarakteri xüsusiyyətlərə malik olduğunu və bir də daha yeni nələrəsə nəzər salıb onlarla tanış olmağımızı davam elətdirəcəyik. Gəlin onda biz burada hansı amillər insan sağlamlığına təsir göstərə bilir? Bilirsiniz ki, insan orqanizmasına həm daxili, həm xarici amillər təsir göstərə bilər. Yəni, orqanizmdə bir pozğunluq yaranarsa, onun özünün daxilində baş verən proseslər də insan orqanizmasını poza bilər və yaxud da xaricdə olan amillər də insan orqanizmasına təsir göstərə bilər. Deməli, burada biz fikirləşməliyik ki, görəsən, xaricdən təsirlər necə olur? Siz fikirləşin, sizin tapşırıqlarınız var, fəaliyyətiniz var, o fəaliyyətinizi nəzərdən keçirdin. Amma biz burada söhbət eləyəndə deyirik ki, insan orqanizmasına təsir olanda insanda yaranan pozğunluqlardan biri də stres adlanır. Onda gəlin biz stres nədir deyə onu bilək. Baxırıq, stres nədir? Stresə nəzər salanda stres orqanizmə təsir göstərən mühit amillərinə qarşı ümumi neyrohumoral reaksiyasıdır. Yəni, onun əlverişli vəziyyətdən kənara çıxma halıdır. Bax, bu fikirə gələn, özü də ona biraz yeniliklər gətirən alimimiz var, Selyedi və bu alim stresi yaradan səbəbləri öyrənməyə başlayıb və hətta stresin insanın gərginlik vəziyyəti bir növ psixi pozğunluğa gətirib çıxalan halı kimi onu qiymətləndirib. Və burada stresi yaradan amillər, yəni kənardan təsirlər nədir deyəndə baxırıq ki, emosional münaqişələr, bilirsiniz ki, emosiya nədir, onun münaqişələri də baş verə bilər və yaxud da insanın qorxusu, yorğunluğu, fiziki zədələnmələri və yaxud da temperaturun kəskin dəyişməsi, səs-küy, müxtəlif xəstəliklər stresə səbəb ola bilər. Ancaq insan stresdən çıxa bilər və biz stresi mənfi hal kimi götürürük. Amma uşaqlar, aydın olur ki, stres bəzən faydalı da ola bilir. Yəni, orqanizm özünü bir növ müdafiə edir və o, kənardan olan təsiri qaldırmağa malik olur. Amma ümumiyyətlə, stresdən danışanda stresin mərhələlərini göstərirlər. Gəlin indi o mərhələlərə nəzər salaq. Deməli, bizim stresə nəzər salanda aydın olur ki, o, üç mərhələdən ibarətdir. Bu mərhələnin birincisinə nəzər salanda həyacan mərhələsidir. İkinci mərhələ uyğunlaşma mərhələsidir. Üçüncü mərhələ isə zəifləmə mərhələsidir. Yəni, orqanizmin zəifləməsi mərhələsidir. Və təbii ki, siz özünüz də fikirləşə bilirsiniz ki, əgər hər hansı bir amil orqanizmə təsir göstərirsə, bu zaman hansı hallar baş verə bilir? Qan dövranı bir növ sürətlənir, ürək tez-tez vurmağa başlayır, tənəffüs tezləşir, bəzən həyəcanlanma, elə olur ki, üzdə belə baxırsan ki, rəngin dəyişməsi baş verir və s. Bu artıq bizim həyəcan mərhələsidir. Və həyəcan mərhələsində orqanizmi istəyir ki, özünü bu təhlükədən qorusun. Buna deyirik, uyğunlaşma mərhələsi. Uyğunlaşma mərhələsində artıq o amilə qarşı orqanizm bir növ hazırlıqda olur və onu qarşılayır. Sonra isə orqanizm zəifləməyə başlayır. Yəni, stres orqanizmi də müxtəlif zəifləmələrə səbəb ola bilir.
Gəlin, biz də elə edək ki, yəni biz ümumiyyətlə stresdən uzaq olaq. Və bizim ikinci mövzumuza nəzər salanda, ikinci mövzumuz, burada nə görürük sualını versəm mən sizə, siz artıq bununla tanışsınız. Yadınıza salsanız ki, insan orqanizmasında xromosomlar var və bilirik ki, bizim orqanizmamızın hər bir hüceyrəsində, bədən hüceyrələrində xromosomlarımızın sayı 46 və bizə deyəndə cinsiyyət hüceyrələrində xromosom sayı nə qədərdir? Deyirik ki, onun yarısı qədər. Siz bunu bilirsiniz. Və əlavə olaraq, siz artıq burada bizim göstərilən şəkilimizdə homoloji xromosomlar haqqında məlumat almışsınız. Bilirsiniz ki, homoloji xromosomlar cüt xromosomlardır və bunları biz bilirik. Hətta deyirdik ki, qadın və kişilərdə autosom xromosomların sayı nə qədərdir deyəndə 44-dür. Bunlar bir-birlərindən fərqlənmirdilər. Ancaq cinsiyyət xromosomları fərqli olurdu. Yəni, qadınlarda yadımıza salsaq ki, XX xromosomları, kişilərdə isə XY xromosomları var idi. Amma mən burada bilavasitə daha nə görürəm? Mən bura nəzər salanda baxıram ki, burada A böyük, A kiçik və yaxud da B kiçik, B böyük var. S var, burada kiçik S var. Və görürəm ki, bunlar eyni lokusdadılar. Bu da artıq bizə termin kimi məlumdur. Və biz bunları götürəndə deyirdik ki, bunlar əlamətləri idarə eləyən genlərdilər. Və allel genlər adlandırdığımız genlər eyni cür, bax bu qaydada yerləşmiş genləri aydınlaşdırırdıq. Onda bizə burada iki termin, misal üçün, rast gəlir. Birincisi, kariotip. Biz deyirik ki, kariotip nədir? Orqanizmdə yerləşən xromosomların cəminə biz deyirik onun kariotipi. Yəni, hər bir hüceyrədə neçə xromosom varsa, bu orqanizmin hüceyrəsinin kariotipidir. Amma bir də var ki, biz deyirik burada genotip. Genotip deyəndə isə biz artıq orada genlərin cəmini başa düşürük. Yəni, bu genlərə nəzər salanda artıq orqanizmin hansı əlamətlərə malik olacağını biz qeyd eləyə bilirik. Və burada eyni zamanda bizə genotipdən başqa fenotip məsələsi gəlir, çıxır meydana. Fenotip orqanizmin zahiri əlamətləridir. Yəni, orqanizm öz genotipində müəyyən əlamətləri gətirə bilir, ancaq ona ətraf aləm də təsir göstərə bilir. Bu əlamətlərin çoxunu biz tanıyırıq. Yadımıza salsaq ki, insanın genotipinə nə aiddir? Yadınıza salın uşaqlar, siz temperamentləri keçmişdiniz və həmin temperamentlər bizə irsən gəlirdi. Biz deyirdik ki, 4 temperamentlə insan doğulur. Ancaq eyni zamanda biz xarakter anlayışına da yadımıza salsaq ki, nəzər salmışdıq. Xarakter isə orqanizmin gətirdiyi həmin o temperamentə ətraf aləmin təsiri olur və insanların xarakteri dəyişə bilir. Deməli, burada bizim genotipimiz gələn əlamətlərin cəmidir, irsən gəldi. Ancaq fenotip isə həmin əlamətləri ətraf mühit formalaşdırdı. Və yaxud da bizə sual versələr ki, insanın qan qrupları deyəcəm ki, bu genotipə aiddir. Çünki genotipdə artıq gələn qan qrupu insanın ətraf aləmin təsiri ilə dəyişdirməsi mümkündürmü? Onun dəyişilməsi mümkündürmü? Bu mümkün deyil. Deməli, burada biz homoloji xromosomları görürük və bunlar üzərində olan allel genləri də qabarıq surətdə biruzə verir. Bizim, misal üçün burada, ikinci bir öyrənəcəyimiz məsələlər dominantlıq və resessivlikdir. Dominant nədir uşaqlar? Əgər irsən gələn əlamətlər üstünlük təşkil eləyirsə, ona biz deyirik dominant əlamət. Əgər həmin əlamət dominant əlamətin yanında özünü biruzə vermirsə, buna deyirik resessiv əlamətlər. Yəni, bu bir növ gizli qalan əlamətdir də dominantın yanında. Amma sonradan bu özünü göstərə bilərmi? Aydın olur ki, göstərə bilər. Nə zaman? Onun yanında dominant gen olmayanda. Və bura biz nəzər salanda insanın
əlamətlərinə nəzər salırıq. Bilirik ki, insanlar müxtəlif fenotiplərə malikdirlər və onların təbii ki, genotipləri də müxtəlifdir. Amma burada əlamətlərə nəzər salanda qara saç, sarı saç üzərində dominantdır. Qıvrım saç, düz saç üzərində dominantdır. Amma uşaqlar, onu deyim ki, bəzən keçəcəksiniz gələcəkdə daha da geniş sürətdə, görəcəksiniz ki, qıvrım saçla düz saç genləri bir yerdə olanda dalğalı saç alınır. Yəni, qıvrım saç tam dominantlıq eləyə bilmir. O, aralıq bir mövqə saxlayır. Qara göz, mavi göz üzərində, dərinin tünd rəngi, açıq dəri üzərində, sifətdə çillərin olması, sifətdə çillərin olmaması üzərində, iri burun, kiçik burun üzərində, qanın normal laxtalanması, qanın laxtalanmaması, yəni hemofiliya üzərində dominantdır. Və bu əlamətlər, irsən qeyd elədim ki, nəsildən nəslə ötürülür. Onda gəlin biz, belə bir sizin kitabınızda olan tapşırığa nəzər salaq. Uşaqlar, artıq biz bildik ki, qonur göz dominantdır, mavi göz isə resessivdir. Valideynlərdə nəzər salanda, ata və ananın gözü qonurdur. Qonur gözlər alınıb. Deməli, burada onların genində resessiv gen yoxdur. İkinciyə nəzər salanda, burada qonur göz görürəm, burada mavi göz görürəm və burada alınıb mavi göz. Yəni, uşaqda yaranan əlamət. Deməli, mən nəticə çıxartmalıyam ki, bu valideynin artıq genində mavi gözlülük daşınır. Gəlib iki mavi göz geni bir yerə düşəndə artıq mavi göz alınıb. Amma fikir verirsinizsə, orada eyni zamanda qonur gözə də təsadüf olunur. Yəni, elə bil ki, yarı-yarı alınır. 50% qonur gözlü, 50% mavi gözlü. Üçüncüyə baxanda, burada indi ana mavi gözlüdür, ata qonur gözlüdür. Eyni vəziyyətə nəzər salanda, yəni dediyimdir ki, burada bu gözdə alınır, yenə də mavi göz alınır. Və burada biz hər iki mavi gözlü valideyindən yalnız və yalnız mavi gözlü uşaqların doğulduğunu müşahidə edirik. Deməli, bu nə deməkdir? Bu deməkdir ki, dominant genin yanında mavilik geni resessiv olduğuna görə o qonurun yanında özünü göstərə bilmədi. Gələcəkdə bir az da artıq sizin məlumatınız olacaq. Buradakı şəkilə nəzər salaq. Buradakı şəkil bizə nə deyir? Biz izah elədik ki, bizim orqanizmamızın genotipi normal halda, normal vəziyyətdə dəyişmir, ancaq fenotip dəyişə bilər. Məsələn, orada siz oxudunuz ki, normal boy, hündür boy üzərində dominantdır. Amma bu boya ətraf mühit təsir göstərə bilərmi? Aydın olur ki, təsir göstərə bilər. Yəni, insanın fiziki hərəkətləri, müəyyən hərəkətlər, onun qida tərkibi dəyişərsə və həmin orqanizmi də boy artıq görürük ki, daha hündürləşir. Deməli, nəticə çıxardırıq ki, insan irsiyyəti və dəyişkənliyi məsələsi var. Bu məsələləri hansı elm öyrənir? Bunu öyrənir genetika elmi. Gələcəkdə siz genetikanın daha da nisbətən dərin məsələləri ilə tanış olacaqsınız. Ümid varam ki, kitabımızda olan tapşırıqları da həll eləyəcəksiniz və növbəti dərsimizdə artıq siz öz dərslərinizdə bunu müzakirə edəcəksiniz. Sağ olun, növbəti dərsimizə qədər. Hello, dear grade 9 students. It's a very big pleasure to be in front of you and teaching you English. Today, I'm going to talk about one of the most important skills in learning English journey. It is listening. Dear students, as you know, there are four major skills in language learning. These are listening, speaking, reading, and writing. These all steps must be followed equally. If you, for example, take just listening and ignore speaking, ignore practicing reading and writing, you will not improve. Or if you just take practicing reading and don't listen, you will not improve. You should take four steps, four sections and improve them in the same way. And in today's lesson, I'm going to teach you why listening is such an important skill. Listening is a very important skill because it allows you to understand people when they are talking.
It's very essential to improve your listening skill, and I would say it's one of the most important skills because, you know, when making conversation, you can control what you are going to say, but you can't control what other people will say. You can basically understand what the topic is about, but in order to understand what they exactly say, you must understand the words they are using. You can use basic phrases to express yourself, but your partner will not express it with basic sentences. If it's a native speaker, for example, the words he or she is using can be very hard for you to understand. That is why you have to practice listening a lot. Also, you have to learn lots of words. Another reason why listening is important is because listening allows you to understand TV shows, movies, music. So it is important that you work on this skill. We can watch some movies sometimes and we will not understand what is being said. Or you love a song, you're listening to a music, but you cannot understand what the singer is saying. It is sometimes a bit sad, yes? So that is why, dear students, it is important to improve your listening skill. Now, why we are struggling in this? Why are some students finding it difficult to understand what other people are saying? So we'll talk about some main reasons. Some main reasons are the words your partner is using. So by not knowing the words or grammar, you will fail to understand your partner. So one way, as I told you, you have to develop them equally. You have to improve your vocabulary and your listening at the same time. Another reason is that we are not practicing listening a lot. We don't listen enough. You have to listen to a lot of scripts, a lot of songs, a lot of conversations in English in order to improve. And the type of the conversations or the other choices you make must be something fun, something you enjoy. Don't listen to some boring content, please. If you want to improve your English listening, listen to something that you enjoy. Maybe you love comedies, then watch some comedy shows. Maybe you love drama, maybe you love romance. So it depends on you, dear students. Choose your favorite type and listen to improve your listening skill. Some other ways to improve your listening skill can be learning new words, also practicing listening. It will help you to improve your listening skills and to understand people when they are talking. But I have a good news to you, dear students. When you don't understand a movie or a song, please don't feel down, don't feel disappointed, because even some native people cannot understand the other people when they are talking. Some songs, scripts can be very hard to understand even for the native speakers, or they fail to understand when people talk on the radio. So it's the characteristics of English language. Even the natives sometimes cannot understand each other. But what you want to do is to improve your listening. By practicing and by working on it, you can definitely improve your listening. Today I prepared an exercise for you to improve your listening. We are going to listen to four people talking, and then we have to choose the best answer. Let's begin with question number one. Speaker one. Newspaper articles today are shorter, but headlines are longer. Most people don't have enough time to read newspaper articles. They only read the headlines. On TV and on the radio, newsreaders speak more quickly than years ago. The answer for the first question is B. The speaker talked about the news programs that there is not enough time to listen today. Speaker 2. Even when we relax, we do everything more quickly. Years ago, when people went to art galleries, they spent at least some minutes to look at each picture. But today, we spend just some seconds. If you paid attention, the second speaker talked about having no time to take rest, something about relaxing. So the answer is no time to relax. Speaker 3. The only thing that is slower than before is the way we drive. Our cars are faster,
but traffic is worse, so we drive more slowly. We spend more time in our cars, feeling stressed. Experts predict that in 10 years' time, the average speed on the roads in cities will be 17 kilometers per hour. The third speaker was complaining about traffic jam, about being on the way a lot and spending a lot of time in the car. So the keyword is car. So the answer will be D, right? And the last one, let's continue with the last one. Speaker 4. In the USA, there is a book called 1 Minute Bedtime Stories for Children. These are shorter versions of traditional stories, specially written for busy parents who want to save time. The speaker 4 was complaining about the parents, the busy parents, that they don't have time to read stories for children. So, as you see, the keywords no time for stories is our answer here. This is the end of our lesson for today. I hope it was a useful lesson for you, and I hope we will get great benefit from it. I'll see you next time. Until then, take a good care of yourself. Bye-bye. Salam değerli şagirdler. Bugünkü dersimizin mövzusu kadim ve muasir sivilizasyalardır. Biz bugün sizinle sivilizasyaların tarihi coğrafi inkişafı, Türk dünyasının sivilizasyalar arası əlaqələrdə rolu, Azərbaycanın sivilizasyalar arası mövqeyi, tarixi coğrafi regionların müasir vəziyyəti ilə tanış olacağıq. Əvvəlcə gəlin sivilizasiya anlayışı ilə tanış olaq. Sivilizasiya insan cəmiyyətinin inkişaf səviyyəsini göstərir. Oxşar dil, din, adət, ənənə, əxlağa malik olan xalqlar müəyyən ərazidə müəyyən sivilizasiyalar əmələ gətirmişdilər və bu sivilizasiyalar həmişə bir-birlərinə təsir etmişdir. Bəzi sivilizasiyalar üstün olub, dominant mövqeyini saxlayıb, digərləri isə tədricən digər sivilizasiyaların içərisində əriyib gedir, asimilasiyaya məruz qalır. Tədqiqatçılar indiyə dək yer üzərində 21 sivilizasiyanın mövcud olduğunu qeyd etmişdilər. Lakin bu xəritə sxemdə qədim sivilizasiyaları biz görə bilərik. Eramızdan əvvəl 4-cü minillikdə mövcud olmuş sivilizasiyalar, bu sivilizasiyalar Mezopotamiya və qədim Misir ərazisində yerləşmişdir. Eramızın əvvəllərində 3-cü minillikdə Aralıq dənizinin şərq sahillərində və daha sonra eramızın əvvəl 2-ci minilliyində qədim Çin sivilizasiyası və qədim sivilizasiyalardan eramızın əvvəl 1-ci minillikdə Afrikada mövcud olmuş, Latin Amerikada mövcud olmuş sivilizasiyaları biz misal göstərə bilərik. Hal-hazırda isə dünya sivilizasiyalarını bu xəritə sxem ilə görə bilərik. Burada Qərb sivilizasiyası, Şimali Amerika və Qərbi Avropa regionu, Pravoslav sivilizasiyası xüsusilə Şərqi Avropa və Rusiya ərazisini əhatə edir, Şərq və yaxud İslam sivilizasiyası Afrikanın şimalı, Cənubi Qərbi Asiya ərazisini və Böyük Zond adalarını əhatə edir, Budda sivilizasiyası, gördüyünüz kimi Manqalustan ərazisi, Tibet ərazisi və Cənubi Şərqi Asiya regionunda, Hind sivilizasiyası, Cənubi Asiya regionunda, Afrika sivilizasiyası, Afrika qitəsində yerləşmişdir. Latin Amerika sivilizasiyası Meksikadan başlayaraq Cənubi Amerika materiki regionuna əhatə edir. Çin sivilizasiyası və Yapon sivilizasiyası burada öz əksini tapmışdır. Müasir dövrdə ən güclü iki sivilizasiya mövcuddur. Bunlara Şərq və Qərb sivilizasiyasını aid etmək olar. Qərb sivilizasiyası müasir, yenilikçi, elmi tədqiqatlara meyilli sivilizasiya kimi səciyyələnir. Şərq sivilizasiyası isə bu sivilizasiya adətən konservativ və yaxud da ki, adət ənənələrə bağlı bir sivilizasiya kimi səciyyələnir. Sivilizasiyalar tarix boyu inkişaf etmiş, bəziləri yer üzündən tamamilə silinmişdir, bəziləri isə zəif çağdan daha güclü bir çağa çatmışdır. 12-ci əsrlərdə Qərbi Avropa sivilizasiyası demək olar ki, çox zəif idi, amma hal-hazırda aparıcı sivilizasiya səviyyəsinə çatmışdır. Və yaxud da ki, Mezopotamiya sivilizasiyası hal-hazırda çox çətin tənəzzül dövrünü yaşamaqdadır. Bəzi sivilizasiyalar isə asimilasiyaya məruz qalır, biz buna qeyd etdik və yaxud da ki, digər sivilizasiyalar öz təsirini getdiyi yerdə qoruyub saxlayır. Böyük coğrafi kəşflərdən sonra Qərbi Avropanın
Latin Amerikasının miqrasiyasından sonra öz mədəniyyətini, din və adət-ənənələrini Latin Amerikaya gətirmişdilər və yaxud da ki, hal-hazırda Çin sivilizasiyası getdiyi ərazilərdə öz sivilizasiyasını qoruyub saxlamaqdadır. Bu şəkillərdə də bu əyani sübut olunur. Sivilizasiyaların içərisində Türk sivilizasiyasını biz qeyd etməliyik. Türk sivilizasiyası qədim sivilizasiyalardan biridir. Eramızın əvvəllərində mövcud olmuşdur. Onların əmələ gəldiyi region Mərkəzi Asiyadır. Hal-hazırda Türk dünyasının geniş ərazilərdə yayılmasına baxmayaraq, onların əsas mərkəzi Mərkəzi Asiya, Qafqaz, Kiçik Asiya yarımadası, Sayan Altay dağlarının şimal-qərb hissəsi, Talas vadisi, Ordos vilayəti, Orxon Yenisey ətrafı ərazilər, Urmiya gölü, Qaradəniz sahili əraziləri əhatə edir. Türklərin əsas yayıldığı ərazi böyük çöldə məskunlaşması ilə əlaqədardır və bu böyük çöl türklərin adət-ənənəsinə və təsərrüfatına çox təsir etmişdir. Bunlar əvvəllər köçəri həyat tərzi sürmüşdülər və böyük ərazilərə yayılmışdılar. İqlimin dəyişməsi bunların daha böyük ərazilərə yayılmasına və əhalisinin artması da yeni dövlətlərin əmələ gəlməsinə səbəb olmuşdur. Burada gördüyümüz xəritə sxemdə Türk xalqlarının yayıldığı ərazilər qeyd olunmuşdur. Qədim türklərin yayıldığı ərazilər daha sonra bunların şimal, şərq, cənub və qərbə doğru yayılması oxlarla göstərilmişdir ki, tarixdə bu türklərin böyük köçü kimi qeyd olunur. Hal-hazırda isə türk xalqları 6 müstəqil dövlətdə təmsil olunur. Həmin dövlətləri biz burada görə bilərik. Ərazisinə görə ən böyük olan Qazaxıstandır, iqtisadi gücünə görə Türkiyədir, Azərbaycan burada əlaqələndirici rola malikdir, Qərb ilə Şərqin bir növ körpü rolunu oynayır, Türkmənistan və daha sonra Özbəkistan, Qırğızistan bu xəritədə göstərilməkdədir. Müstəqil türk dövlətləri ilə yanaşı, müstəqilliyə malik olmayan, muxtar respublikalara sahib olan türk xalqlar da mövcuddur ki, bunların əksəriyyəti Rusiya ərazisində yerləşir. Gördüyünüz bu xəritə sxemdə Rusiya ərazisində yerləşmiş muxtar respublikaya sahib olan türk xalqları göstərilmişdir. Sibir regionunun Tuva, Altay, Xakasiya və Saxa-Yakutiya. Saxa-Yakutiya sahəsinə görə ən böyüyü 3,1 milyon kvadrat kilometr sahəyə malikdir və əhalisi 1 milyondan azdır. Volqa-Ural boyu regionuna buraya Başqırdıstan, Tatarıstan və Çuvaşıstan aiddir. Və Şimali Qafqaz regionuna Qaraçay, Çərkəz və Qabarda-Balkar muxtar respublikalarını aid edə bilərik. Türk xalqlarının içərisində Azərbaycan Respublikasının mövqeyi görəsən necədir? Gəlin bu suala bərabər cavab tapaq. Respublikamızın coğrafi mövqeyinə biz baxsaq, görərik ki, Respublikamız şimal ilə cənubu birləşdirir, qərb ilə şərqi birləşdirir. Tarixən qədim İpək yolu Azərbaycandan keçmişdir. Bu, Azərbaycanın coğrafi mövqeyinin əlverişli olmasına və tarix boyunca digər güclü dövlətlərin Azərbaycan ərazisini işğal etmək meyllərinə səbəb olmuşdur. Və hal-hazırda Azərbaycan Avropa ilə Asiya sərhəddindədir. Bu xəritə sxemdə Avropa ilə Asiya sərhəddinin tarix boyunca aparılmış bölgüsü təqdim olunmuşdur. Ptolemey və Strabona görə burada Avropa ilə Asiyanın sərhədini biz qırıq-qırıq xətlərlə görürük. 1964-cü ildə Londonda qəbul olmuş beynəlxalq coğrafiya Kongresində sərhəd Ural dağlarından, Ural çayından, Xəzərin şimalı, Kumamanı çökəkliyindən, Don çayından, Azov dənizindən, Kerç boğazından keçməkdədir. 2015-ci ildə Rusiya, Azərbaycan və Qazaxıstan coğrafiyaçılarının bərabər qəbul etdikləri sərhəd isə qara qırıq xətlərinə göstərilir. Bu sərhəddə Baş Qafqaz su ayrıcı Taman yarımadasından başlayır və Abşeron yarımadasına qədər uzanır. Gördüyünüz kimi bu bölgədə Azərbaycanın şimal-şərq hissəsi Avropa regionuna düşməkdədir. Lakin bu bölgə nəzərə alan regional konfransda qəbul olunmuş bir bölgüdür. Azərbaycanın coğrafi mövqeyinin əlverişli olması və Azərbaycanın tarixi səhnələrdə hansı mərhələlərdən keçdiyini biz bu şəkillərdə əyanə görə bilərik. Gördüyünüz kimi, qədim dövrlərdə eramızdan əvvəl 3-cü minillikdə Azərbaycan xalqının formalaşmasında Mərkəzi Asiyadan böyük türk köçlərinin buraya gəlməsi, daha sonraki dövrlərdə Azərbaycanın ərazisinə ərəblərin
İslamı yaymaq ilə Azərbaycan ərazisinə daxil olması, sonra bu ərazilərdə İran dövlətinin Rusiya ilə müharibəsi nəticəsində Azərbaycanın ərazisinin iki hissəyə bölünməsi Türkmənçay və Gülüstan müqavilələri nəticəsində sonraki dövrlərdə isə Azərbaycan ərazisinin şimalda müstəqillik əldə etdi və daha sonra isə 11-ci Qızıl Ordunun Azərbaycan ərazisinin işğalı və Azərbaycan Demokratik Respublikasının şərqdə ilk Demokratik Respublikanın bərqərar olunmasını biz burada qeyd edə bilərik və sonraki dövrlərdə 1920-ci illərdən sonra Azərbaycanın Sovet hökuməti tərəfindən işğal olunması və 1991-ci ilə qədər Sovet hakimiyyəti altında mövcudluğu və Azərbaycan 1991-ci ildə öz müstəqilliyini bərqərar etdi 18 oktyabrda. Bundan sonra Azərbaycanın siyasətində çox böyük dəyişikliklər baş verdi. Müasir dövrümüzdə milli ideologiya yüksək səviyyədə inkişaf etmişdir. Bu istiqamətlərə biz iqtisadiyyat üzrə olan fəaliyyətlər aid edilə bilərik. Müstəqillik dövrümüzdə əsir müqaviləsi və yaxud da ki, daha sonra Traseka-Tanap müqavilələri, Azərbaycan neftinin, qazının dünya bazarına çıxarılması və bir çox ölkələrin Azərbaycanla əməkdaşlığı, təhsil və marifçilik sahəsindəki uğurlarımız bu Azərbaycan gənclərinin ölkə xaricinə və Azərbaycana təhsil almağa gələnlər deməkdir. Nəqliyyat sahəsindəki əlaqələr, mədəniyyət və idman sahəsindəki uğurlarımız bunlara tipik misaldır. Regionlar arasında bir region vardır ki, o xüsusilə vurgulanmalıdır. Bu tarixi coğrafi regionların içərisində Aralıq dənizi və yaxud da ki, Mediterrana deyilən bir regiondur. Aralıq dənizi sahilində yerləşən ölkələri əhatə edir ki, buraya üç qitə, Avropanın cənub hissəsi, Asiyanın qərb hissəsi, Afrikanın da şimalında yerləşən ölkələri əhatə etməkdədir. Ümumi sahəsi 4 milyon kvadrat kilometr ərazini əhatə edir. Tarix boyunca bu region çox əlverişli region olmuşdur və insan sivilizasiyalarının inkişafı bu regionla bağlıdır. Qədim Misir, qədim Roma, qədim Bizans imperiyaları, Osmanlı imperiyası, bütün bu dediyimiz və adını çəkmədiyimiz digər sivilizasiyaların inkişafı bu regionla bağlıdır. Xüsusilə üç dinin mərkəzi olan hal-hazırda böyük bir münaqişə yaşanan İsrail və Fələstin arasındakı müqəddəs torpaqlar uğrunda gedən mübarizə də bu regionda yerləşir ki, bu da Qüds şəhəri və onun ətrafıdır. Burada qədim Yahudi dövləti, Yahudi xalqının, daha sonra bu ərazidə Xristiyan dövlətlərinin, Xristiyan xalqının və hal-hazırda isə İslam dünyasının bu ərazilərdə mövcud olmasını biz qeyd edə bilərik. Ən münaqişəli region kimi səciyyənir. Bu regionun ölkələri zəngin sərvətlərə sahibdir, xüsusilə Afrikanın şimalda yerləşən ölkələri neft-qaz ehtiyatları və fosforit ehtiyatları ilə zəngindir. Agroqlim ehtiyatları da boldur, lakin quraq qlim şəraiti süni suvarmanı tətbiq etməyə səbəb olmuşdur. Avropanın cənubunda isə yağıntılar ilin soyuq dövründə yağır, yay dövründə süni suvarmaya ehtiyac var. Aralıq dəniz iqlimi tipi burada hakimdir. Regionun ölkələrini biz aşağıdakı kimi sadalaya bilərik. Cənubi Avropa, Şimali Afrika, Cənubi Şərqi Avropa və Cənubi Qərbi Asiyanın ölkələri. Müvafiq olaraq ölkələri siz burada görürsünüz. Dəyərli şagirdlər, dərsimiz bununla bugün sona yetir. Sizə tapşırıq olaraq cədvəldə gördüyünüz bu ölkələri xəritədə qeyd edirsiniz. Onların yerləşmə xüsusiyyətini, dinini, təbii şəraitini və inkişaf səciyyəsini qiymətləndirməyi bacarmalısınız. Sağ olun, gələn dərslərdə görüşənədək.